Bu qədər. Salam, hər vaxtınız xeyir olsun, əziz hörmətli dəyərli həmkarlar, müəllimlər. Bəli, biz bu günlərin burada texnologiya fənnindən sertifikasiya hazırlığı üçün toplanmışıq. Hər birinizi salamlayıram, yeni qoşulanlar da bir-bir qoşulsunlar və mən mən başlayıram dərsimizə. Deməli, yeni qoşulanlar video yazıya qoymuşam. Deməli, Teams-də qeyd olunacaq və oradan gelib baxa bilər. Bizim ilk dərsimiz dərslik vəsait yeni qoşulan. Dünən biz görüş keçirdik, orada danışıldı. Bu, Edi kampaniyanın texnologiyadan olan kitabdır. Bir də dərslik hər bir fənn üçün, hər bir sinif üçün olan texnologiya kitablarıdır. 5, 6, 7, 8, 9-cu siniflər. Bildiyimiz kimi, deməli, texnologiya fənnində 4 məzmun sahəsi var. Emal texnologiyası, texniki elementlər, məişət mədəniyyəti və qrafika. Biz dərsliyimizdə 5, 6, 7, 8, 9-cu sinif olan 5 dərsliyimizdə texnologiya fənninin ilk dərslik, ilk mövzu olaraq başladığımız məişət mədəniyyətidir. Ona görə də mən də dərsimizi, görüşümüzü elə məişət mədəniyyətindən başlayacaq. Və məişət mədəniyyəti haqqında slaytlar hazırlamışam. Belə deyək ki, kitabdan, dərslikdən istifadə edə bilərsiniz. Siz məsəl üçün 5-ci sinifdə götürsək bu məzmun sahələrinin emal texnologiyası, texniki elementlər, məişət mədəniyyəti, qrafika yenidən 6-cı sinifə keçən zaman biz yenidən həmən sahələri bir də tanış olacaq, 7-yə keçəndə bir də tanış olacaq, 8-də 1, 9-da 1, 10-da 9-da 1. Amma bizim bugünkü keçəcəyimiz mövzu deməli sertifikasiyaya MİQA hazırlığın sənədinə uyğundur, çərçivə sənədinə. Bu da bu texnologiya, Edi kampaniyanın texnologiya kitabı uyğun gəldiyi üçün mən bundan, bu kitabdan daha çox istifadə edəcəm. Çünki orada mövzu haqqında ətraflı məlumat veriləcək. Məzmun sahələrinin mövzular haqqında ətraflı məlumat var. Mən bunu, deməli, burada sizə danışacağım. Son slaytlarla göstərərək danışacağım. Sonra həmən slaytda çox sayı slayt var. Təxmini bir 20-25 arası slayt olacaq. Mən onu hamısını sizə atmayacağım. Sadəcə olaraq kitabda götürdüyüm hissələrin şəklini çəkmişəm. Yəni elə çəkmişəm ki, elə skan eləmişəm ki, siz onu gedib çıxartdıranda özüm üçün tabaq çıxartmışam. Yəni, siz onu çıxartdıranda, istənilən ya evdə mi, ya haradasa çıxardığın zaman rahatlıqla sizə gözünüzə problem yaratmasın. Yəni, özünüz rahatlıqla onu çıxardır, sonra da toplu halında onları bir yerdə dikişə verib, yəni kitab kimi istifadə edə bilərsiniz və yaxud da fayllara salıb öz albomunuzda haradasa yerləşdirib, sonra lazım olduqca o hissələrə baxa bilərsiniz. Plus da burada qayıt olunan mövzular, qayıt olunan danışılan dərslər inşallah sağlıq olsun ki, avqustun sonuna kimi dərsə qaydana dək keçiriləcək bu dərslər, yəni ödənişsizdir. Hər həftənin iki günü, həftənin üçüncü və altıncı günləri, əgər ehtiyac olarsa, münasib olarsa, bir gündə əlavə edərəm, ya, necəsə, yəni, biz müəllimlərin hər birimizin xeyrinə olmuş olar. Həftənin iki günü, hələ ki həftənin iki günüdür, saat 15:00-dan 90 dəqiqəlikdir. Saat elə bir ki 15, 16, 17, 30-a qədər dərsimiz davam edəcək. İnşallah, ümid edirəm ki, qoşulacaqsınız və yararlanacaqsınız. Ödənişsizdir deyib, məcburdur deyib, məsəl üçün, məcburi deyil deyib boş yanaşmayın. Burada keçirilən dərslər qayıt olunur, Teams proqramında qalır. Hər biriniz o qaydın üzərinə vuraraq kompüterə yükləyə bilərsiniz. Sonra istənilən vaxtı həmən mövzunu, yəni
yenidən oturub dinləyib baxa bilərsiniz. Amma mən sonradan oturub baxacağım deyib telefonu indi ekranı da bağlı, səs də bağlı kənara atıb, yəni gedib işinizlə məşğul olmayın. Ən azından yəni özünüz üçün müəyyən qeydlər götürə bilərsiniz. Çünki bu bizim sahəmizdir. Bilirik ki, texnologiya əmək iş sayılır. Deməli, hər gün bizim gördüyümüz iş əməkdir. Yedik, içdik, yığışdırırıq, gedirik, gəzirik, oxuyuruq. Əməyin bir neçə növü var və o sahələr üzrə də hər birimiz gün ərzində özümüz də bilmədən istifadə edirik. Yəni, bilmədən deyəndə çox adam deyir ki, mən nəsə gördüm, amma o əmək deyil ki, mövsümə əmək var, zehnə əmək var, elmə əmək var, əl əmək var, fiziki əmək var, yəni əməyin bir neçə növüdür. Mən bunu dünənki görüşümüzdə danışmışdım, amma bugün olaraq dedim yeni qoşulanlar üçün də bir daha səsləndirim. Amma çalışın ki, istifadə edək, oxuyun, mənim yaşım çox, mənim az neyinirəm, biz bu sertifikasından əlavə suallar, onlar yəni sonradan biz özümüz üçün gün ərzində 1 saatimizi, 2 saatimizi özümüzə mütaliəyə ayıraq, öz fənnimizi sevək ki, özümüzə hörmət qoyaq ki, digər müəllimlər də, digər fənlər də bizə hörmət qoyacaqlar, amma fənni bəzən deyilir ki, əmək dərsi də gəmən, riyaziyyat keçim, gəmən, rusluya keçim, sonra siz keçərsiniz, nə bilim, boş, mən dərsim, işim var, siz məni əvəz edin, bu qaydalar deməklə biraz düzgün deyil. Onda özümüz öz dərsimizə, öz fənnimizə qarşı hörmətsizlik etmiş olarıq. Belə bu qədərinə, yəni əlavə sual olarsa, arada 90 dəqiqədir, 30 dəqiqədən 1-2 dəqiqə özüm fasilə verəcəm. Onda kameranın səsi bağlayacağım, yəni onda narahat olmayın. Özüm 1-2 dəqiqə fasilə verib yenidən başlayacağım. Yəni buradayam, siz də dinləyin, telefonu kənara, kompüteri kənara qoyub, gedib işinizlə məşğul olmayın, özünüz üçün qeydlər götürün. Bu qədər hər birimizə uğurlar arzulayırıq. İnşallah sentyabrda daha yaxşı fəal, daha yaxşı elmimizi, fənnimizi sevərəkdən yeni dərs ilində sağlam canla, belə könül xoşluğuyla dərsimizə başlayaq. Saatımızı da alarıq, dərsimizə də başlayarıq. Bu qədər məhz. Keçək indi dərsimizə. Dərsimiz, ilk dərsimiz məişət mədəniyyəti. Bizim dərsliklərimizdə o 5 sinif üzrə keçirilən dərsliyimizin hər birinin əvvəli məişət mədəniyyətindən başladığı üçün mən elə ilk dərsimizi məişət mədəniyyətindən başlayacağım. Paylaşım edirəm. Mən də ümid varam ki, internet problemi yoxdur. Əgər kimdəsə görə bilməyəcəksə paylaşımı, səsimi, bütün səslər bağlıdır, bütün görüntülər bağlıdır. Əgər kimdə səsimi eşitməzsə, paylaşımı görə bilməzsə, onda narahat olmasın. Yəni, o hamı üçün ola bilməzdə. Çünki məndə şükürlər olsun, deyərim ki, internet problemi yoxdur. Qəbul et. Sonra. Deməli, indi paylaşıma başlayım. İlk dərsimiz məişət mədəniyyəti. Yəqin ki, ümid varam, görəcəksiniz. Deməli, ilk dərsimiz məişət mədəniyyəti. Məişət mədəniyyəti nədir? Məişət mədəniyyəti dedikdə, bura davranış qaydaları, nəyin qadağan olunması, nə lazımlıdır, ünsiyyət mədəniyyəti, ünsiyyət qaydaları var, sonra küçədə davranış var, kimə yer vermək lazımdır. Bunlar hamısı birlikdə məişət mədəniyyəti sayılır və digər məişət mədəniyyətinin də bölmələr var, onu da gələn dərsimizdə keçəcəm. Deməli, məişət mədəniyyəti dedikdə, birinci davranış qaydaları. Ümumi davranış qaydaları hansıdır? Dərsin başlanmasına 15-20 dəqiqə qalmış şagird təmiz və səliqəli vahid məktəbli formasında məktəbə gəlməlidir. O, üst geyimini qarderoba təhvil verib, qarşıdan gələn dərs üçün, deməli,
dərs üçün dərs vəsaitlərini hazırlamalı və öz iş yerini tutmalıdır. Bir çox mən testlərə baxmışam və testlərə baxan zaman bax bu 15-20 dəqiqə söhbəti orada mən o testlərdə görmüşəm. Yəni ki, şagird dərsə nə zaman gəlməlidir? Bax, o orada qeyd olunubdur. Yəni, bunu xüsusi olaraq qeyd edək, götürək ki, dərsin başlanmasına 15-20 dəqiqə qalmış şagird təmiz və səliqəli qeyində gəlməlidir. Bir də sözümü deyim, deməli, bu ödənişsiz Ümumi Respublika üzrə bu keçirilən təlimləri, bilirsiniz ki, kurikulum var, digər fənlər var, texnologiya həmçinin. Bunların təşkilatçılığında təhsil üzrə menecer Babeh müəllim və Fərid müəllim də təşəkkür edirik ki, onun sayəsində bugünlərin biz müəllimlər bir-birimizlə əməkdaşlıq edərək bir-birimizdən görmədiyimiz, tanımadığımız bir müəllimlər bir araya, bax bu da texnikanın yəni yaxşı olmasıdır ki, bir tərəfdən düzdür, pandemiya oldu, bir tərəfdən hər kəs evinə qapandı, amma biz müəllimlər hər bir yolda çıxış yolu tapdıq. Bugün biz harasa, hansısa məktəbə, hansısa rayona gedib təlimdə, kursda iştirak edə bilməsək də, bugün bu şəkildə ödənişsiz olaraq bir araya yığışaraq burada təlimə qoşuluruq və keçdiyimiz dərsimizi, təhsilimizi daha yaxşı, mükəmməl şəkildə öyrənməyə başlayırıq. Yəni ki, dərsimizdən, təhsilimizdən geri qalmırıq. Yay olmasına, isti olmasına baxmayaraq, buna görə də Babək müəllimə və Fərid müəllimə təşkilatçılara, inzibatçılara təşəkkür edirik. Sonra növbəti slaydımız deməli gəlir dərs zamanı davranış qaydaları. Dərs zamanı davranış qaydaları hansıdır? Yəqin ki, keçdiyimiz dərslərdə, kitablarda xəbəriniz var. Yenə bir daha təkrarlayaq. Deməli, belə bir atalar sözü də var ki, təkrar biliyin anasıdır. Deməli, dərslər kabinet sistemində keçirildiyi üçün kabinetdə hər şagird üçün bir yer müəyyən edilmişdir. Hər bir şagird öz yerini təmizlik və səliqəsinin qorunmasına cavabdeh olmalıdır. Şagird dərs zamanı müəyyən müəllimin tələblərini yerinə yetirməyə çalışmalıdır. Sonra şagird yüksək və aydın səslə cavab verməli, xəritədən, şəkillərdən, əyani vasitələrdən istifadə etməlidir. Dərsin bitməsini bildirən zəng müəllim üçündür. Bax, bu da çox vaxt testlərə düşür. Deməli, müəllim burada da tünt rənglə yəqin ki, görərsiniz, tünt rənglə qeyd olunub ki, yəni zəng müəllim üçündür. Müəllim dərsin bitməsini elan etdikdən sonra şagirdlər sinifi tərk etmək hüququna malik olurlar. Müəllim sinifdən çıxarkən şagirdlər hamılıqla ayağa qalxmalıdır. Tənəffüs zamanı görək şagirdin vəzifəsi nə olmalıdır? Deməli, tənəffüs zamanı şagird öz yerini səliqəyə salmalıdır. Məktəb daxili intizam qaydalarına riayət etmək, müəllim və məktəb işçilərinin tələblərini yerinə yetirmək, müəllimin xahişi ilə ona sinif otağını növbəti dərs üçün hazırlamağa kömək göstərmək, tənəffüs zamanı öz mərtəbəsində olmaq, müəllimləri, valideynləri və digər qonaqları gördükdə onlarla salamlaşmaq və onlara pul yol vermək, pilləkənlərdə, dəhlizlərdə yalnız sağ tərəflə hərəkət etmək, müəllimlər otağına icazəsiz daxil olmamaq. Bunlar hamısı sayılır nə? Tənəffüs zamanı şagirdin vəzifəsi. Sonrakı bölümümüzdə gəlir, şagirdlərə nə qadağandır? Gəlin görə şagirdlərə nə qadağandır? Deməli, dərsdən kənar vaxtda məktəbdə gəzmək, üst geyimində gəzmək, pləkənlərdə, pəncərələrin yaxınlığında və oyun üçün nəzərdə tutulmayan yerlərdə qaçmaq, bir-birini itələmək, bir-birinə nə isə atmaq və fiziki güc tətbiq etmək. Bunlar hamısı şagirdlərə qadağan sayılır. Şagirdə yaraşmayan ifadələr işlətmək və lazımsız hərəkət etmək və səs salmaq, dərslərin gedişinə mani olmaq. Bunlar nə sayıldı? Şagirdə qadağan olan qadağalar sayıldı. Sinif üzrə növbətçinin vəzifəsi nədir? Deməli, sinif üzrə növbətçinin vəzifəsi tənəffüs zamanı
Tənəffüs zamanı sinif otağında olmaq, sinif otağının səliqəli olmasına nəzarət etməlidir. Dərs otağının növbəti dərsə hazırlamaq üçün müəllim kömək etməli. Şagirdlərin deməli, yeməkxanada davranış qaydaları hansılardır? Yemək zamanı ədəb qaydalarına riayət etmək, yeməkxananın işçilərinə hörmətlə yanaşmaq, yemək zamanı qonşu masalarda oturanları narahat etməmək üçün yüksək danışmamaq. Bu, ən vacib sayılan bir nədir? Davranış qaydasıdır. Çünki çox vaxt görürük ki, tək məktəbdə yox, digər məsəl üçün yeməkxanada hardasa bir istirahət yerlərində hardasa yemək zamanı elə oturulur, elə danışılır ki, yəni qonşu masalarda oturan insanlar da narahat olurlar. Ona görə ən böyük yəni davranış qaydalarından biri budur ki, yemək zamanı qonşu masalarda oturanları narahat etməmək üçün yüksək danışmamaq lazımdır. Sonraki bölümümüz gəlir. Kimsə yəni öz fikrini smiley-dən istifadə edərək göstərə bilər. Yəni bəyənir, qəbul edir, problem yoxdursa, yəni istifadə edə bilərsiniz smiley-dən. Sonra qalan insanlar yəni sərbəst olaraq dinləyin və özünüz üçün xüsusi qeydiyyatlar götürün. Gələcəyinə yəni lazım olanda testlər qarşınıza çıxanda bunlar lazımlı olan qaydalardır deyərək. Sonra küçədə davranış və ünsiyyət qaydaları hansıdır? Bilirik ki, deməli burada verilib unutma. Küçədə oğlan qızdan solda olmalıdır. Yolu gedənlərdən biri oğlan, ikisi qız olarsa oğlan ortada. Əgər ikisi oğlan, biri qız olarsa qız ortada getməlidir. Bax bu sualda mən qarşıma çıxırdı belə bir sual. Ki, yəni küçədə oğlan qızdan yol gedərsən necə getməlidir? Bax, bu da düşən suallardan biridir. Deməli, necə oldu? Küçədə oğlan qızdan solda olmalıdır. Yol gedərkən biri oğlan, ikisi qız olarsa oğlan ortada. Əgər ikisi oğlan, biri qız olarsa qız ortada getməlidir. Digərlərinin sərbəst hərəkətinə mane olmamaq üçün 4 və daha çox piyada cərgə ilə getməməlidir. Belə halda 2 və ya 3 nəfərdən ibarət qruplara bölünmək məsləhətdir. Yol keçənlərin arxasınca dönüb baxma. Buna nəzakətsizlik deyilir. Dostunun və ya rəfiqənin diqqətini kiməsə yönəltmək istəyirsənsə, onu barmağınla göstərmə. Bunun baxışın və ya baş hərəkətində hərəkətində et. Yəni, kiməsə göstərmək istəyirsən ki, qarşıdan ya arxadan kimsə gəlir, onu barmağınla göstərmək olmaz, o düzgün sayılmır. Onu sadəcə olaraq yüngül bir baş hərəkətlə, yəni bədən dilindən istifadə edərək, belə psixologiyada belə deyilir, bədən dilindən başdan istifadə edərək, baş hərəkətlə göstərə bilərsən ki, o insana bax, o mənim qohumumdur, ya tanışımdır, o müəllimə tələbəmdir, müəllimədir, tələbədir. Yəni, beləsinə göstərə bilərik. Sonra, yıxılana kömək göstər, onu ayağa qaldır. Üst başını səliqəyə salmasına yardımcı ol. Tökülən əşyaların götürülməsinə kömək et. Yolu keçərkən yol hərəkətli qaydalarına riayət et. Yol dayanacaqda duran avtomobil, avtobus və digər nəqliyyat vasitələrinin arxasından keç. Yalnız bu halda yola nəzarət edə bilərsən. Bir dəqiqə. Bir nəfər qonağımız var, qəbul edək. Yol keçərkən yol hərəkəti qaydalarına riayət et. Yolu dayanacaqda duran avtomobil, avtobus və digər nəqliyyat vasitələrinin arxasından keç. Yalnız bu halda yola nəzarət edə bilərsən. Yolu yalnız işıqvorun yaşıl işığı yanında keç. Heç vaxt yolu hərəkət edən nəqliyyat vasitəsinin qarşısından qaçaraq keçmə.
Küçə davranış qaydaları və ünsiyyət qaydaları. Görürsünüz, bax, bu qaydalar həm şagirdlər üçün məktəb biz keçirik, həm də hər birimizə lazım olan bir şeylərdir, yəni qaydalardır. Beləliklə, sən dayanacaqdasan, bilməlisən ki, avtobus dayanacaqları həm yerləşdiyi ərazi, həm də piyadaların yerinə yetirməli olduqları təhlükəsizlik qaydalarına görə bir-birindən fərqlənir. Qonaq. Növbəti slaydımız. Dayanacaq davranış qaydaları. İctimai nəqliyyat vasitəsini yalnız dayanacaqda gözlə. Əgər dayanacaqda ictimai nəqliyyat vasitəsini gözləyirsinizsə, bir qədər kənara çəkin. Çünki dayanan ictimai nəqliyyat vasitəsi hərəkət edən zaman sənə zərər yetirə bilər. Daha bir qayda. Dayanacaqda oynama, qaçma və heç kəsi itələmə. Bu zaman sən və yoldaşın təsadüfən yolun hərəkətli hissəsinə çıxa bilərsiniz. Bu isə çox təhlükəlidir. Heç bir halda ictimai nəqliyyat vasitəsinin gəlib-gəlmədiyinə baxmaq üçün dayanacaqdan kənara çıxma. Yadda saxla, piyada keçidindən kənara, maşın yoluna çıxma çox təhlükəlidir. Bəzən çox zaman yol hərəkətini qaydalan, bax bu dayanacaqda kənara çıxmanı uşaqlar hövsələsiz edir, böyük insanlar, işə tələsənlər, bu avtobus minik niyə gəlmədi deyərək bir addım qarşıya keçin, baxın və yenidən qaydım deyə addımı kənara atarım deyəndə bəzi avariyalar deyimlər, qəzaların da səbəbinə çox vaxt olur. Çünki anidən hardansa maşın gəlir, problem yaranır və nə olur? Və qapın və problem yaranı yola çıxmış olur. Və yola çıxanda da maşın sürətli sürür, gəlir üstünə çıxır, hansısa bir qəzaya səbəb olur. Ona görə, deməli, dayanan ictimai nəqliyyat vasitəsi hərəkət edən zaman sən də ona zərər yetirə bilərsən. Deməli, maşın yoluna çıxmaq təhlükəlidir. Heç bir halda ictimai nəqliyyat vasitəsinin gəlib-gəlmədiyinə baxmaq üçün dayanacaqdan kənara çıxmaq olmaz. Yadda saxla, piyada keçidindən kənara, maşın yoluna çıxmaq nədir? Təhlükəlidir. Bax, belə bir suallar da düşür, yəni davranış qaydalarına uyğun. İndi mən bunun, Allah qoysa, kitabın buna aid testlər də atacağım qrupa və siz o testlərlə də tanış olacaqsınız. Sonra, artıq ictimai nəqliyyat vasitəsi dayanacağa yaxınlaşdı. Əgər o sənə lazım olan marşrut ilə hərəkət etmirsə, sakitcə kənara çəkil. Nəqliyyat vasitəsinə minən piyadalara mani olma. Gözlədiyin nəqliyyat vasitəsi dayanacağa yaxınlaşarkən tam dayanmasını gözləmək, sonra isə minmək lazımdır. İctimai nəqliyyata giriş zamanı etiket qaydaları. Görək etiket qaydaları hansılardır? İctimai nəqliyyata minməmişdən əvvəl düşənlərə yol vermək lazımdır. Nəqliyyat vasitəsinə arxa qapıdan minmək, qabaq qapıdan düşmək lazımdır. Əgər nəqliyyat vasitəsi avtomatik turniketlə təchiz edilibsə, onda giriş qabaq qapıdan, çıxış isə orta və arxa qapılardan həyata keçirilir. Bu turniket yəqin ki, yeni kartla olan avtobuslardır, miniklərdir. Bu da daha çox Bakıda görmüşəm mən belə bir şey. Yəni,
rayonlarda hələ bir kartla avtobuslar yoxdur, marşrutlar gedən nəqliyyat vasitələri yoxdur. Qarşı tərəfdən kart verilir, aparata vurulur, sonra saya görə, yəqin ki, olmuşsunuz da Bakıda görmüşsünüz. Amma düşən zaman arxa və yaxud orta qapıdan düşməlidir. Bu da olur, turniketlə təchiz edilən miniklərdə olur nəqliyyat vasitələrində. Yəni bunu da xüsusi özünüz üçün bir kitabçanıza qeyd edə bilərsiniz. Əgər nəqliyyat vasitəsi avtomatik turniketlə təchiz edilibsə, onda giriş qabaq qapıdan, çıxış isə orta və ya arxa qapıdan həyata keçirilir. Sonraki söz, deməli, fikir belədir ki, nəqliyyat vasitəsinə minərkən səbirli ol. Sərnişinləri itələmə. Unutma ki, qabaq qapıdan minərkən yaşlılara, körpə uşaqlı ana və atalara, əllərə yol vermək lazımdır. Bu sual da çox vaxt verilir ki, minibus nəqliyyatdə əyləşmişsən, məsəl üçün, içəri girən, daxil olan ən birinci kimə yer vermək lazımdır. Burada deyilir ki, məsəl üçün, minərkən yaşlılara, sonra körpə uşaqlı ana və atalara, bir də əlilləri yol vermək lazımdır. Əgər sən kiməsə ictimai nəqliyyata minməyə kömək etmək istəyirsənsə, bunu etmək üçün mütləq icazə al. Etiketə əsasən ictimai nəqliyyata minərkən sərnişinlərə mane olmamaq üçün çiynindəki məktəbli çantasını və digər həcmli, məsələn, idman çantasını, sonra digər alışveriş etdiyin çanta və yaxud da özünün əl çantanı, yəni əlində saxlamalısan ki, nəqliyyat vasitəsinə minən sərnişinlərə mane olmasın. Sonra ictimai nəqliyyat vasitəsinə son anda artıq qapılar bağlananda minməyə çalışma. Sürücü yola düşməmişdən əvvəl digər nəqliyyat vasitələrinin hərəkətini izləyir və elə bu səbəbdən qapını bağlayarkən səni sıxa bilər. Beləliklə, sən ictimai nəqliyyat vasitəsinə mindin. Pləkənlərdə və girişdə yubanma. Digər sərnişinlərə mane olmamaq üçün salona keç. Bu da ictimai nəqliyyata giriş zamanı etiket qaydalarına haqqında. 3 nəfər izləyici var. Sonradan qoşulan hər bir müəllimə, həmkarlərə xoş gəldin deyirəm. Salam. Kimlərə yer vermək lazımdır? İctimai etiketin yazılmamış qaydalarına əsasən, deməli, ictimai nəqliyyatda oturacaqlar, uşaqlar, qocalar və əlillər üçün nəzərdə tutulub. İctimai nəqliyyatda davranış qaydalarına əsasən gənclər nəqliyyatda boş yeri tutmazdan əvvəl yaxınlıqda dayananlardan sakitcə oturmaq istəyib istəmədiklərini soruşmalıdır. İstəyib istəmədiklərini soruşmamalıdır. Bütün salondan ucadan icazə almaq və həmçinin hər kəsə boş yer tutmağı təklif etmək nəzakətsizlikdir. Deməli, bir də görürsünüz ki, minikə minirik nəqliyyat vasitəsinə və hamı birdən minir, kimsə qayıdır ki, mən oturmuram, sən otur, o deyir, sən oturmuram, mən otur. Yəni, bu zaman bu nəzakətsizlik sayılır. Yəni, bir nəfərə, iki nəfərə deyib, yəni səssiz o səsküy salıb, nə bilim, artıq əski əlavə danışmaq. O artıq nəzakətsizlik sayılır. Onda da oturan insan, o kimsə göstərib oturan insan, o da biraz özünü sıxıcı hiss edir ki, yəni mən diqqət mərkəzində oldum. Amma bəzi insanlar var ki, indi hal-hazırda heç kimə o təsir etmir, heç də təsir etmir ki, tərsinə olaraq fikirləşir ki, hə, gördünüz mənə də hamı yer göstərdi, nə bilim, neynədir. Bunlar hamısı yəni, qaydasında olsa daha yaxşıdır, nəzakətsizlik sayılır. Yəni, əlavə hərəkət etmək. Sonra, nəqliyyatda kiməsə yer verərkən demək lazımdır. Zəhmət olmasa, əyləşin. Sadəcə yerindən durub və hansısa bir sərnişinə boşalmış yeri göstərmək olmaz.
İctimai nəqliyyat vasitəsinin salonunda qaçma və dostlarını itələmə. Əgər ayaq üstə durmuşsansa, tutacaqdan tut, sürücü qəfildən əyləci basarsa, yıxıla və digər sərnişinləri də yıxa bilərsən. İctimai nəqliyyatda gözünü zilləyib kiməsə baxma. Bu nəzakətsizlik sayılır. Deməli, İctimai nəqliyyatda gözünü zilləyib kiməsə baxma nəzakətsizlikdir. Heç vaxt ictimai nəqliyyatın pəncərəsindən boylanma və qolunu bayra çıxartma. Nəqliyyatda kiməsə kitab və ya qəzət oxuyursa, kimsə kitab və ya qəzət oxuyursa, oxumaq məqsədi ilə boylanma. Düzdür, insana bəzən maraqlı gəlir ki, görün bu nə oxuyur. Bəzi insanlar, mən qoşula bilmirəm. Çünki bəzi insanlar oxuya yenidən link atın, bir dəqiqə özür sayın. Linki bir də paylaşım, köçür. Yeni qoşulanlar qoşula bilməyir. Deməli, ictimai nəqliyyat vasitəsinin salonuna qaçma və dostlarını itələmə. Əgər ayaq üstə dayanmışsansa, tutaqaçılardan tut. Sürücü qəfildən əyləcə basarsa, yıxla və digər sərnişinləri də yıxa bilərsən. İctimai nəqliyyatda gözünü zilləyib kiməsə baxma. Bu, nəzakətsizlikdir. Heç vaxt ictimai nəqliyyatın pəncərəsindən boylanma və qolunu bayra çıxarma. Nəqliyyatda kimsə kitab və ya qəzet oxuyursa, oxumaq məqsədi ilə boylanma. Nəqliyyatda ucadan danışma, qışqırma, dinləmə, musiqi dinləmə, yüksək səs təkcə sərnişinləri əsəbləşdirmir. O həm də sürücüyə mane olur. Onun diqqətini işdən yayındıra bilərsən. Çünki bəzi insanlar olur ki, məsələn, musiqi dinləməyə xoşlayır, nəqliyyata minir və nəqliyyata minən zaman yüksək səslə, düzdür, naşniklə, qulaqçıqla qulaqası da onun səsi daha çox çölə çıxır və başlayır ona uyğun hərəkət etməyə. Düzdür, kiminsə mahnı xoşuna gələ bilər, amma kimsə də o insanın o hərəkətinə, o oynamağına, oğlandısa oğlan, qızıdsa qız hərəkətinə baxır qəribə bir baxışlarla, bilirik ki, sürücü də qarşıda oturan nəqliyyat sürücüsü, marşrut sürücüləri, onların da fikri diqqəti yayınır və bəzən o düzgün olmayan hərəkətlə oynayanda, o hərəkət edəndə sürücü bir nəzər salaraq fikri qalır həmən insandan və qəza da törədə bilər, Allah uzaq eləsin, sonra məsəl üçün əsəbləşər, fikri qalar orada ki, bu necə oğlan da oynayır, bu necə qız da oynayır. Ona görə bunların hamısı nə sayılır? Yayındıra bilər. Yəni, icazə olmaz, düzgün hərəkət deyil. Nəqliyyatda ucadan danışma, qışqırma, musiqi dinləmə, yüksək səs təkcə sərnişinləri əsəbləşdirmir. O həm də sürücüyə mane olub, onun diqqətini işdən yayındıra bilər. İctimai nəqliyyat vasitəsini minərkən və ya düşərkən heç kəslə əl hərəkəti ilə davranma və itələmə. Kimdənsə irəli keçmək istəsən, yol verməsi üçün sakit səslə xahiş et. Ən gözəl müraciət formasıdır, xahiş edirəm. Buyurun, indi o hissəsinə də keçəcəyik biz etiket qaydalarını. Sonra, öskürəndə və askıranda ağzını dəsmalla və ya ovucunla tut. İctimai nəqliyyatda yemək və içmək olmaz. Oturacaqlara deməli dağıda bilərsən. Bu isə sərnişinlərin geyimlərinin batmasına səbəb ola bilər. Həm də ki, dayanmadan nə isə çeynəyən insanın görüntüsü ətrafdakıları əsəbləşdirə bilər. Düzdür, indi bilirik ki, artıq çox növdə saqqız növləri var. Deməli, gənc uşaqlar, gənc insanlar, məktəblilər ümumiyyətlə bu miniyə minərkən bu ümumi ictimai üçündür də bu mini. Saqqızı çiyniyir, harasa yapışdırır və yaxud da nə bilim ağzında çox formada saqqızları qoyur, şişirdir, partlayır, kiminsə paltarına üstünə yapışır. Yəni
Ona görə bunlar hamısı, yəni bu hərəkətlər etmək olmaz. Bu da testlərə düşən suallardan biri sayılır. Yəni ki, insanların hansı qaydalar düzgün sayılmır. Sonra, əgər metro və avtobus salonunda boş oturacaqları tuta biləcək insanlar yoxdursa, 6 təmiz əl və çiyin çantalarını boş yerlərə qoya bilərsiniz. Əgər çantada iti uclu, kəsici və dişici əşyalar varsa, heç kəsə mane olmasın deyə onları yaxşı-yaxşı büküb etibarlı yerləşdirin. Deməli, iti uclu, kəsici, dişici alətlərdən bilirik ki, qayçıdır, bıçaqdır, məsələn, alış-veriş edən zaman alıb çantamıza qoymuşuqsa, sonra yaddan çıxıbsa, iti uclu bilirik ki, bunlardır, kəsici, dişici alətdir, qayçıdır, bıçaqdır, digər qadınların istifadə edə biləcəyi, məsələn, naqqaşlar falandır. Yəni, onları əgər çantamızda saxlayırıqsa, onların ağzını möhkəm bağlayıb səliqəli saxlamalıyıq ki, həm çantamızı deşib xarab etməsin, həm də nəqliyyat vasitəsində olan insanları narahat etməsin. Sonra ictimai nəqliyyatda dostunla həm söhbət ola bilərsən, amma bu zaman elə astadan danışmalısın ki, ətrafdakılar narahat olmasın. Bunu unutma. İctimai nəqliyyatda şəxsi mövzulardan asta səslə danışmaq belə arzu edilməzdir. Hətta ictimai nəqliyyatı bastırıq olarsa belə, ədəb qaydalarını riayət etməyə çalış. Digər sərnişinlərlə söykənmə, çıxarkən onları itələmə, ayaqlarını tapdalama. Yəni bunlar da nə sayılır? Etiket qaydalarına düzgün riayət sayılır da, yəni düzgün riayət etmək lazımdır. Bu qaydaları bilmək lazımdır. Sonrakı slaydımız ictimai nəqliyyatda çıxış zamanı etiket qaydaları. İctimai nəqliyyatda çıxış zamanı etiket qaydaları görək hansıdır? Artıq ictimai nəqliyyat vasitəsi sənin dayanacağına yaxınlaşdı. Düşəcəksənsə, əvvəlcədən hazırlaş. Bunun üçün digər sərnişinlər növbəti dayanacaqda düşməli olub-olmadıqlarını ilə maraqlan. Əgər düşməyəcəksənsə, üzr istəyib, irəli keç, pləkənlərin üstündə dayanma. Aslan pəncərələr, qapılar səni sıxa bilər. İctimai nəqliyyat vasitəsindən düşdükdən sonra yolu mütləq piyada keçidindən və ya piyada zolağından keç. Unutma, yolu ancaq keçidlə keçmək olar. Bizdə burada Göyçayda keçid var, yeraltı keçidimiz. Yəni, bir neçə il öncə, pandemiyadan öncə məktəbdən kənar vaxtlarında uşaqlar, məsələn, müəllim yanına hazırlığa repetitora gedən zaman yolu tələsik keçəndə maşın vurmuşdu. Ondan sonra, yəni, hamı artıq, yəni, o sonra problem oldu, ayağı sındı falan. Amma, yəni, hansı rayonda, hansı şəhərdə, hansı, məsələn, Bakıda harada varsa piyada keçidlərinə, mən piyada keçidinə uşaqlığımızın piyada keçidi deyirəm. Çünki biz uşaq vaxtı olanda həmin keçiddən keçən zaman keçməyimizi bizdə valideynimiz, anam, Allah hər birimizin valideyni sağ eləsin, kiminsə rəhmətə gedib, Allah rəhmət eləsin. Valideynimiz bizə tapşırırdı ki, müəyyən yolumuz vardı bir 10 dəqiqəli, bax, yolda piyada keçmən arxanca gələcəm. Yəni, o bizim ağlımızda qalmışdı ki, 6-da, 7-də, neçədə, 8-də oxuyardıq. Mən arxanca gəlirəm, ha, bax, atan gələcək, sən piyada keçidindən keçməsən, yəni sonra pis olacaq. Bizim o həmin şey ağlımızda qalmışdı ki, biz o piyada keçidindən istifadə edək. İndi, yəni, hansı rayonda, şəhərdə o piyada keçidlərindən varsa, yəni, çalışın evladınızı o piyada keçiddən keçməyə, istifadə etməyə öyrədin. Ki, o təhlükəsizliyini təmin etmək üçün piyada keçidi yaxşıdır. Sonra, xidmət sahələrinə ictimai iaşə, maliyyə, məlumat, mənzil kommunal, məişət kirayə, turizm, hüquq, mehmanxana, mühafizə, tərcümə, ticarət, nəqliyyat, səhiyyə və rabitə xidmətləri daxildir. Demək, xidmət sahələrində bunlardır. Bunlar həmçinin də insan peşəsi sayılır. İnsan
bilirik ki insan təbiət, insan texnika, sonra insan nişan sistemləri, insan opsiya hansıdır? 5 dənə növ var da. Bu da insan peşə sahələridir. Burada insanlar insanla çalışırlar. Maliyyədir, məlumatdır, mənzil, kommunal, məişət, kirayə, turizm, hüquq, mehmanxana, mühafizə, tərcümə, ticarət, nəqliyyat, səhiyyə və rabitə xidmətləri. Deməli, qeyd etmək lazımdır ki, xidmət sahələrində ünsiyyətimizin özünə məxsus etiket qaydaları, davranış mədəniyyəti ilə qarşılıqlı əlaqədə olan ünsiyyət mədəniyyəti anlayışıdır. Davranış normalarını bilmək və onlara riayət etmək, təmkinli olmaq, öz hərəkətlərini nəzarət etmək, insanlara qarşı nəzakətli, diqqətli və qayğı keş olmaq. Bir sözlə, cəmiyyətdə yaxşı, tərs kimi qəbul edilmiş hər şey insanın davranış mədəniyyətinə aid edilir və etiketlə tənzimlənir. Davranış real, təcrübi hərəkət və rəftar şəklində olmalıdır və verbal, sözlə ifadə edilmiş. Bu, deməli, real təcrübi hərəkət və rəftar şəkli deməkdir. Verbal isə sözlə ifadə edilmiş sayılır. Bu iki davranış növü bir-birinə uyğun olmalıdır. Yalnız sözlərdə nəzakətli və işə yarayan insan olmaq olmaz. Mədəni insan o kəsdir ki, etik prinsiplər, cəmiyyətin əxlaqi normaları onun daxili əlaqəsinə çevrilir. O, lazım olduğu üçün deyil, başqa cür hərəkət edə bilmədiyi üçün belə hərəkət edir. Bəli, etiket qaydaları dedikdə biri var, real dediyimiz kimi təcrübə hərəkət və rəftar şəklində olur, bir də verbal, sözlə ifadə edilmiş. Bəzi insanlar var ki, məsələn, yalnız cəmiyyətə kimsə hardasa bir yerdə olduğunu özünü göstərmək üçün yəni o etiket qaydalarından hərəkət edir. Amma biraz ayrılıb evində mi, ya digər bir yerdə bu tamam başqa cürə bir insan olur. Yəni o mədəni insan o kəsdir ki, deyir, etik prinsipləri cəmiyyətin əxlaqı normalarını onun daxili əlaqəsinə çevrilir. Yəni o insanı daxilində olmalıdır ki, o etiket qaydalarına da riayət etməlidir. Bunlar hamısı sayıldı nə? İctimai nəqliyyatda çıxış zamanı etiket qaydaları. Yəni, hər bir insan bu etiket qaydalarını bilməlidir. Buradan da suallardan da deməli, davranış qaydaları hansıdır? Biri real, biri də verbal. Ona görə hansı iki cür davranış qaydalarımız oldu. Real və verbal. Bunu da yəni özünüz üçün xüsusi qeydiyyat götürə bilərsiniz. Sonra davranış mədəniyyəti normalarına aşağıdakılar aiddir. Bu artıq gəlirik 9-cu sinifin 1-ci dərsimiz olan məişət mədəniyyətində davranış nəzakətlilik, ədəblik, sonra mərifətlik, zəriflik, bunlar hamısı və digərləri, davranış mədəniyyəti normaları, aşağıdakılar bunlardır, bunlara aiddir. Görün burada kimlər var? Qonaq bir nəfər. Gülnarə Paşayeva, çox sağ olun. Əgər kimsə qəbul edilirsə, problem yoxdursa, yəni emojilardan istifadə edib təşəkkürünü bildirə bilər. Bir dəqiqə fasilə verir. Hələ gözdə. Belə, davranış mədəniyyətin normaları aşağıdakılar aiddir. Səsim açıqdır. Deməli, nəzakətlilik.
Ətrafdakı insanlarla qarşılıqlı münasibətdə mülayim davranış nəzakətli sayılır. Ədəb qaydalarını bilmək həm də insanlar arasında münasibətin ölçüsünü hiss etməkdir. Ədəblik Ədəblilik istənilən vəziyyətdə hamı tərəfindən qəbul edilmiş ədəb çərçivəsində özünü aparmaq. Görək mərifətlik nə deməkdir? Mərifətlilik danışıq zamanı şəxsi və işgüzar münasibətlərdə gözlənilməsi lazım olan ölçü hissi. Sərhəddi hiss etmək bacarığıdır ki, bu olmadıqda sözlər və hərəkətlər münaqişəyə səbəb ola bilər. Mərifət həm də digər insanın reaksiyasını olduğu kimi anlamağa imkan verən daxili duyma qabiliyyətidir. Həmçinin insanın müxtəlif vəziyyətlərdə müəyyən edilmiş qaydalara riayət etməsidir. Bunlar hamısı nə sayılır? Mərifətlilik. Görək, zəriflik nədir? Zəriflik insanların fərdi xüsusiyyətlərini aşkarlamaq və nəzərə almaq bacarığıdır. Gəl slaydımızda təvəzzökarlıq. Təvəzzökarlıq bütün hallarda öz fərdi və müsbət keyfiyyətlərini qoruyub saxlamaq bacarığı, özünə xas olan xüsusiyyətləri sərgiləmək, öz üstünlüyü müsbət cəhətləri ilə lovğalanmaq və ədəbsizlik etməmək. Buna təvəzzökarlıq deyilir. Yəni, elə insanlar var ki, məsələn, özünü hamıdan üstün tutur, amma yəni üstün tutmur da, kimsə nəsə, hansısa bir hərəkətində kimsə onu tərifləyəndə o lovğalanmaq əvəzinə lovğalanmır, ədəbazlıq da etmir. Yəni deyir ki, bu mənim təbiidir, xasiyyətimdir, bu mənə məxsusdur, Allah verəndir, belə deyib, belə misallarda fikirlər yürüdərək özünü o göstərir ki, yəni mən təvəzzökar insanam. Sadəlik. Sadəlik sosial pillədə kimin yuxarıda, kimin isə aşağıda yerləşməsini büruzə verməməlidir, verməməkdir. Yəni, sadə insan özünü kimdənsə yəni üstün tutmur ya da kimdənsə alçaq tutmur. Yəni, özünü büruzə vermir. O, həmən insana sadə insan deyilir. Sonra, dürüstlük. Doğru danışmaq. Səmimi olmaq, verdiyi sözü yerinə yetirmək bacarığı, bu xüsusiyyət insanın nəinki düzgünlüyünü, həm də etibarlığını təsdiq edir. Belə insanlara dürüst insan deyilir, dürüst. Sonra, bəli, gözləyənlərə cavab edirik. Qonağımız var, yoxdur. Sonra, diqqətlilik. Bu xüsusiyyət insanın nəinki düzgünlüyünü, həm də etibarlığını təsdiq edir. Bu sayılır nə? Dürüstlük. Bunlar hamısı qısa olaraq mətn nəsə bir verilir. Sonra deyir ki, burada dürüst olmaqdır, təvəzzökardır, ədəblik, mərifətlik bunları özün ayırd edir. İndi o sualları siz tanış olanda görəcəksiniz. Yəni çalışın ki, bunların hər birini ayıra biləsiniz. Sonra... Keçək. Diqqətlilik. Diqqətlilik deməli iki hissəyə ayrılır. Biri fikrin, görmənin və ya eşitmənin nə isə yönəldilməsidir. İkinci isə kimə və ya nəyə isə qayğıkeş münasibətdir. Deməli, diqqətli insanlar iki cür olur. Bir, fikrin, görmənin və eşitmənin nəyə isə yönəlməsidir. Bu insan diqqətlidir. İkinci növ insanlar kimə və ya nə isə qayğıkeş münasibət göstərir. Sonra qayğıkeşlik. Qayğıkeşlik başqasına kömək etməyə həmişə hazır olmaqdır. Özünüz üçün məsələn qeyd edə bilərsiniz ki, diqqətli insanlar necə cür olur? Diqqətli insanlar iki cür olur. Qayğıkeşlik başqasına kömək etməyə həmişə hazır olmalıdır.
Dözümlülük, səbirli olmaq, özünü idarə edə bilmək, qıcıqlara əhəmiyyət verməmək bacarığıdır. Bu insanlara səbirli insanlar deyilir. Həmçinin də səbirli olduğu üçün də dözürlər. Demək, dözümlülük səbirli olmaq, özünü idarə edə bilmək, qıcıqlara əhəmiyyət verməmək bacarığıdır. Özünü idarə etmək. Özünü idarə etmək, soyuqqanlı olmaq, özünü idarə etməyə bacarmaqdır. Sivil dövlət yaratmaq üçün müasirləşməyə can atmaq lazımdır. Bunun ilk addımları isə ünsiyyət mədəniyyəti sayılır. Deməli, özünü idarə etmək ünsiyyət mədəniyyəti sayılır. Bunlar hamısının soyuqqanlı olmaq, idarə etmək, deməli, idarə etməyi bacarmaqdır. Sivil dövlət yaratmaq üçün müasirləşməyə can atmaq lazımdır. Bunun ilk addımları isə ünsiyyət mədəniyyətidir. Səmimilik, dürüstlüyün təzahürüdür. İnsan hiss və duyğular digərlərin yanaşma və bu hissləri sözlərlə onlara çatdırılmasıdır. Tələbkarlıq. Bəzi insanlara deyirlər ki, tələbkar insandır. Bu insan şəxsiyyətin formasının göstəricisidir. Şəxsiyyətin formalaşmasını. O insan özünü o formada göstərir. Bir şəxsiyyət kimi özünü göstərir, deyir ki, mən tələbkaram. Mən verdiyim tapşırığı, sözü, məsələn, olduğum kimi almaq istəyirəm. Tələbkarlıq. Bu da şəxsiyyətin formalaşmasının göstəricisidir. Bax, bunu da xüsusi qeyd edə bilərsiniz. Sonra özünə tələbkarlıq. Şəxsiyyətin daim öz dünya görüşünün genişlənməsi və yeni faydalı biliklərlə zənginləşməsi yolunda apardığı işdir. Ləyaqət. Bəzi insanlara deyir ki, nədir ləyaqət, ya ləyaqətlidir, ya estağfurullah, ləyaqətsizdir. İndi görəyim bu ləyaqət nə deməkdir? Ləyaqət mənəvi əxlaqi kateqoriyadır. Və onun əsas məğzi şəxsiyyətə və özünə hörmətdir. Hər bir insan bildiyimiz kimi özünə hörmət etməlidir, özünə diqqət etməlidir, özünü sevməlidir, özünə qiymət verməlidir. Bu insan deməli, mənəvi əxlaqi kateqoriya sayılır və onun əsas məğzi şəxsiyyət olaraq özünə hörmət sayılır. Yəni, mən bir şəxsiyyət olaraq özümə hörmət sayıramsa, mənəvi əxlaqi kateqoriyaları riayət edirəmsə, deməli, mən onda ləyaqətli insan sayılıram. Ləyaqətli insan kimi tanınıram. Sonra, indi sizdə görüntü bağlı olduğu üçün mən özümün nümunə çəkdim. Sonra, deməli, ünsiyyət mədəniyyəti davranış mədəniyyətinin bir hissəsi olub, insanın rəftarında özünü göstərir. Ünsiyyət mədəniyyəti dedikdə aşağıdakılar nəzərdə tutulur. Görək, aşağıdakı nəzərdə tutulanlar hansılardır? 1. Ətrafdakı insanları düzgün tanımaq, onların xüsusiyyətlərini, hərəkətlərini, münasibətlərini doğru qiymətləndirmək. Bu birinci xüsusiyyət. Deməli, ünsiyyət mədəniyyəti dedikdə hansı nəzərdə tutulur? Birincini dedik. İkinci, vacib ünsiyyət bacarıqlarına yiyələnmək, ünsiyyət qurduğun insanın fərdi keyfiyyətlərini nəzərə alaraq ona yanaşmağı bacarmaq. Ünsiyyət mədəniyyəti xarakterin müəyyən cəhətlərinə əhatə edir. İnsanlara hörmət, xeyirxahlıq, səmimilik, dözümlülük və s. Xeyirxahlıq nədir? Kiməsə yaxşılığı etmək bacarığıdır. İnsan mütləq ünsiyyət qurmağı öyrənməlidir. Yəni, qarşılıqlı əlaqələrin müxtəlifliyi haqqında maariflənməli, ətrafdakıların hərəkətlərinə və əməllərinə advokat reaksiya verməyi, sosial aləmdə davranış modeli qurmağı bacarmalıdır. Ünsiyyət mədəniyyəti insanlara hörmətlə yanaşmaqdır. Xeyirxahlıq və dözümlülük, ədəb və mərifəti deməli, xeyirxahlıq kiməsə yaxşılıq etmək bacarığıdır. İnsan mütləq ünsiyyət qurmağı öyrənməlidir.
Yəni qarşılıqlı əlaqələrin müxtəlifliyi insanın müxtəlifliyi haqqında maariflənməli, ətrafdakıların hərəkətlərinə və əməllərinə adekvat reaksiya verməli və sosial aləmdə davranış modeli qurmağı bacarmalıdır. Ünsiyyət mədəniyyəti insanlara hörmətlə yanaşmaqdır. Xeyirxahlıq və dözümlülük ədəb və mərifəti inkişaf etdirir. İnsanlar arasında mədəni əlaqələrin qurulmasında ünsiyyət mədəniyyəti böyük əhəmiyyət kəsb edir. Sözsüz ki, insanda davranış mədəniyyəti yuxarıda sadalanan norma və hallarda kompleks formasında surətdə formalaşır. Təsadüfi deyil ki, davranış mədəniyyəti normaları siyahısında ilk pillədə nəzakətlilik durur. Nəzakətlik ünsiyyətin əsas şərtlərindən biridir. Sonra növbəti slaydımızda xidmət sahələrində davranış. İnsanlar mağazaya əksəriyyət hallarda konkret bir mal əldə etmək məqsədi ilə yanaşır. Bəzən isə yeni malları nəzərdə tutulacaq indirimlərlə bağlı məlumat və ya satıcıdan məsləhət almaq üçün daxil olurlar. Təbiidir ki, mağazada davranış digər istənilən ictimai yerlərdə olduğu kimi etiket qaydalar da tənzimlənir. Mağazada alıcı adətən 3 kateqoriya insanla qarşılıqlı əlaqədə olur. Satıcı, kassir və alıcılar. Həmin hamı ilə mütləq ədəblə və ümumi qəbul edilmiş etiket normaları çərçivəsində davranmaq lazımdır. Burada da mağazada alıcı adətən 3 kateqoriya insanla qarşılaşır. Bunları da özünüz üçün xüsusi qeyd edə bilərsiniz. Deyərim ki, kitab alan, kitabı olan kitabdan qeyd etsin, olmayan indi mən o mövzunun listlərini atanda çıxartdırıb qarşısında olarsa, o hissələrini özünüz üçün xüsusi qeyd edin ki, yəni mağazada alıcı adətən 3 kateqoriya insanla qarşılaşır. Bunlardan da biri alıcı, biri satıcı, biri də kassir. Yəni bu üçlər, üçlüklər bir-birindən təmasda olurlar, yəni ünsiyyətdə olurlar. Mağazada davranış qaydaları alıcının hansı növ ticarət mərkəzinə getdiyindən asılıdır. Fərdi xidmət mağazasına və ya özünə xidmət supermarketə. Deməli, alış-verişə getməzdən öncə mağazada olan, lazım olanları yada salmağa vaxt itirməmək, bununla da digər alıcılara mane olmamaq və satıcıların işdən ayırmamaq üçün bazarlığın siyasını tərtib etmək lazımdır. Hətta mağazaya evin yaxınlığında olsa belə, oraya ev geyimində getmək olmaz. Mağazada davranış bir neçə ümumi qaydalara tənzimlənir. Bu qaydaları istənilən alıcı, istər böyük supermarketdə, istərsə də xırsa ərzaq dükanına girərək xatırlamalıdır. Mağazada səs salmaq, hündürdən danışmaq və belə hərəkətlərə diqqət etmək olmaz. Belə hərəkətlərlə insanlar, digər insanlar diqqətini cəlb etmək olmaz. Hamı nəsə almaq məcburiyyətində deyil. Amma saatlarla malları əldə keçirmək, satıcını təngə gətirmək, sonra arzu olunmaz hal sayılır. Yəni ki, yaxşı olar ki, əvvəlcədən nələrin alacağı müəyyənləşdirilsin, mağazada arzu olunan məqsədlə planlaşdırılmış alış-veriş edilsin. Bu da xidmət sahələrində davranış qaydalarından sayılır. Sonra keçirik növbəti slaydımıza. Növbəti slaydımızda mağazaya girişdə bəzən insanların çox olması mane yaradır. Bu halda kimisə itələmək, çıxan alıcıların arasından içəri daxil olmağa çalışmaq lazım deyil. Çıxanlara yol vermək, sonra isə rahat içəri girmək daha nəzakətli davranış hesab olunur. İndi artıq şükürlər olsun ki, pandemi böyük-böyük marketlər var. Bu marketlərdə də bu COVID-19 bir tərəfdən insanları ara məsafəsiz saxlamağa, insanların bir-birinə olan hörmətini, insanların bir-birinə daha yaxın
ünsiyyətdə olmağı, görüşməsi, salam sağ olunmasına biraz sərhəd qoyduğu üçün artıq insanlar bir-birindən özləri ara məsafəsini düzdür. Əvvəl düzgün qəbul edilmədi, amma yavaş-yavaş müəyyən xəstəliklərin yayılması, o problemlər yarandığı üçün artıq insanlar özü də istər-istəməz qarşısındakına həm özünü qoruyaraq, həm ailəsini qoruyaraq, həm də qarşısındakına bir ziyanlıq olmasın deyib hamı bir-birindən biraz aralı gəzir. Ona görə mağazalara, marketlərə də girən zaman daha o qədər də çox təkəm seyrək vaxt olur ki, deyərəm bayramlarda falan hansısa bir tədbirlər nəsə keçirlərsə, hə, onda insanlar sıxlıq olur. Amma digər vaxtlarda hamı çalışır ki, ara məsafəsini saxlayaraq o nəzakət qaydalarına riayət edir. Sonra mağazanın bağlanmasına bir neçə dəqiqə qalmış vacib səbəb olmadan içəri girmək arzu olunan deyil. Yəni, o həm kassir üçün də problemlidir, həm içəridə olan digər insanlar üçün də problemlidir. Yəni, insanlar neyindilər? Onda fikirləri qalır. Deməli, vacib olmadan içəri mağazanın bağlanmasına bir neçə dəqiqə qalmış deyil, vacib səbəb olmadan içəri girmək olmaz. Yəni, o zaman ilə vaxta daxil olarsansa, həm kassirin, həm satıcının, həm sən alıcı, onda hörmətsizlik yanaşma olur. Əgər daxil olub nəsə də almasan, ümumiyyətlə problem yaşanır. Ona görə, yəni, bu da suallardan biri hesab olunur. Sonra bir çox iri mağazalarda, xüsusən özünü xidmət qəbul edilmiş supermarketlərə girişdə çantaların saxlanması üçün xüsusi dolab və ya rəflər olur. Supermarketə daxil olarkən çantanı və digər əşyalar dolaba qoymaq, bazarlıq üçün xüsusi səbət və araba götürmək məsləhətdir. Daha sonra almaq istədiyiniz məhsulları kassadan keçirmək üçün keçirərək bütün bazarlığın pulunu ödəmək, saxlama dolabından çantanı götürüb mağazanı tərk etmək lazımdır. Bu da çox gözəl bir haldır ki, mağazaya daxil oldun, çantanı dolaba yerləşdi, sonra pulunu, telefonu götürürük və mağazada, supermarketdə rahat ürəyimiz istəyən kimi gəzirik və heç kim heç kimə də mane olmur. Hər kəs də alacağı alış-verişinə görə səbət götürür və artıq yavaş-yavaş zaman-zaman insanlar formalaşmağa, nəzakətli ədəb qaydalarına, etiket qaydalarına riayət etməyə başlayır. Şükürlər olsun ki, bir çətinlikdən olsa da qəbul edilir. Çünki çox vaxt insanlar deyir ki, mən çantamda nə var ki, bir telefon, bir məsələn pul qabımdır. Yox, mən bunu götürmək istəyirəm, amma düzgün sayılmır. Daha sərbəst və rahat olman üçün qoy hər ikisini, çantanı qoy və hər ikisini dediyim pul qabı ilə telefonunu götür, get rahat səbətinlə alış-verişini et və sonra çıxar zaman da get çantanı götür və çıx get yolunun evinə, işinə. Sonra alıcılar üçün mövcud olan etiket qaydalarından başqa satıcılar və mağazanın digər işçiləri üçün də bəzi ədəb qaydalarına nəzərdə tutulmuşdur. Yeməkxana, kafe və digər bu cür yerlərdə qız, yəni xanım, birinci qız xanım birinci, oğlan kişi isə onun ardınca daxil olur. Müasir yaşı obyektlərinin əksəriyyətində müştərilərin üst geyimlərinin çətir, çanta və paketlərinin saxlanması üçün qardırof vardır. Əgər qız oğlanla gəlibsə, onda oğlan qızla paltosunu plaşını çıxarmaqda və geyinməkdə kömək etməlidir. İndi qardrop, elə geyim üçün qardrop böyük yerlərdə olar. Belə marketlərdə o dərəcədə də elə görməmişəm. Sonra qardrobu olmayan yerlərdə paltarları oturacaq söykənəcəyinə qoymaq məsləhət görülmür. Zalda bu məqsədlə qoyulmuş asılqandan istifadə etmək daha məqsədə uyğundur. Yaş obyektlərinə bəli. Sonra, çantanı masanın üzərinə deyil, döşəmə və ya dizlərin üzərinə qoymaq olmaz.
Sonra, əgər nahar zamanı işgüzar sualları müzakirə etmək lazımdırsa, içərisində sənədlər, kağızlar olan qovluğu və ya portfeli özünüzlə götürmək məsləhətdir, lazımdır. Kafenin, restoranın və ya yeməkxananın zalına birinci oğlan daxil olmalı. Sonra bu yerin qızın xoşuna gəlib-gəlmədiyini soruşmalıdır. Digər müştərilərin narahat etməmək, onları toxunmamaq üçün masaların arası ilə sakit hərəkət etmək lazımdır. Digər masaların arxasında oturanları və masaların üzərində olan yeməkləri nəzərdən keçirmək olmaz. Bu nəzakətsizlik sayılır, düzgün hərəkət sayılmır. Əgər iki oğlan bir qız narahat nahar edirsə, qız onların arasında oturmalıdır. Əgər bir neçə insan nahar edirsə, bütün sifarişləri ofisianta oturanların yeməklə bağlı fikirləri konkretləşdirdikdən sonra bir adam çatdırmalıdır. Əgər görüşə gecikmişsinizsə və masa arxasında oturanlara qatılmaq lazımdırsa, dəvət edənə yaxınlaşmaq və gecikdiyiniz üçün üzr istəmək, sonra sizin üçün ayrılmış yerdə oturmaq lazımdır. Əgər masa üzərində bir menyu varsa, əvvəlcə qıza təklif edilməlidir. Dəvətin təşəbbüsçüsü bu və ya digər yeməyi hamı üçün sifariş edə bilər. Əgər bu işgüzar nahardırsa, birinci yeməyi dəvət olunmuş şəxs sifariş edə bilər, edir. Nahar bitdikdən sonra ofisiantı çağırıb hesab istəmək lazımdır. Dəvət olunanların hesabını dəvət edən verməlidir. Çıxarkən oğlan, yəni kişi, qapını açmalı, qızı, yəni xanımları birinci buraxmalıdır. Yəni çölə gedən zaman. Artıq dəvət bitdi və gedən zaman qapını kişi oğlan açmalıdır. Birinci çıxanda qız xanımlar birinci çıxmalıdır. Sonrakı slaydımızda ödəməyə keçək. Ödəmədən sonra ofisianta təşəkkür etmək lazımdır. Masa arxasından durarkən stulu yerinə qoymaq məsləhətdir. Oğlanlar qızlara masa arxasında durmağa, vestibüldə geyinməyə kömək edə bilər. Bunun üçün oğlan qızın əşyalarını tutmalıdır. Gəlin görək nə məsləhət görülmüş. Bunu da xüsusi özünüz üçün qeyd edək, götürərik. Masanın en tərəfində oturmaq. Deməli, məsləhət görülmür. Masanın eyni tərəfində oturmaq, salfet kağızı ilə üzünü silmək, yeməkləri üfürmək və onları iyləmək. Sonra masa arxasına saç daramaq, masanın üzərinə çanta, əlcək, cib dəsmalı, daraq və s. qoymaq. Müştərilər üçün nəzərdə tutulmuş qəzeti və jurnalı uzun müddət oxumaq. Digərlərin hərəkətini izləmək. Bunlar hamısı deməli məsləhət görülmür. Məsləhət görülməyən hərəkətlər sayılır. Məktəbdə ünsiyyət üçün bir neçə məsləhət. Sinif yoldaşlarla münasibətdə nəzakətli ol. Səndən qabaqda gedənin kitabı, qələmi və ya çantası yerə düşübsə, götürməyə kömək et. Əmin ol ki, sənin köməyin ona xoş təsir bağışlayacaqdır. Ciddi və səmimi ol. Sinif yoldaşlarına kobud və sərt sözlər demə. Müraciət edəndə zəhmət olmasa deməyi unutma. Çünki bu insanlar arasında gözəl münasibət yaranan sehirli ifadə sayılır. Əgər yoldaşın sənə kömək edirsə, ona təşəkkür et. Bu sənin
çox ağıllı və mədəni olduğunu sübut edir. Hamı üçün səliqəli, çalışqan və tərbiyəli ol, insan nümunəsi ol. Sinifdəki şagirdlər sənin yoldaşlarındır. Əgər onlardan biri səni daha yaxşı başa düşürsə, o sənin dostun sayılır. Dostun nə isə pis hərəkət etmək istəsə, onu bu əməldən çəkindir və səhv etdiyini ona başa sal. Ədalətli ol. Görək, ədalətli ol nədir? Öz hərəkətlərini götür-qoy et və hansısa səhvə yol vermişsənsə, günahını etiraf etməyi bacar. Bundan utanma. Əksinə, bu hərəkətin də hamıya dürüst və ədalətli insan olduğunu sübut edəcəksən. Deməli, təsadüfən etdiyin doğru olmayan hərəkətə görə üzr istəməyi bacar. Yalnız ədalətsiz insan öz səhvlərini etiraf etməkdən və üzr istəməkdən imtina edə bilər. Səbirli ol. Əgər yoldaşlarının davranışında nə isə xoşuna gəlmədikdə gəlmirsə, hirslənmə, qışqırma, dava etmə, ağlama, bir anlıq dayan və fikirləş. Bəlkə mən özüm düzgün hərəkət etmirəm. Həmişə əvvəlcə fikirləş, sonra hərəkət et. Sonra növbəti slaydımız. Ailə üzvlərinə hörmət və qayğı. Siz vaxtınızın böyük hissəsini ailənizin əhatəsində keçirirsiniz. Unutmayın ki, siz xalqımıza məxsus ailə ənənələrini bilməli və həyata keçirməlisiniz. Ailə üzvləri ilə ünsiyyətdə sağ ol, zəhmət olmasa, bağışla deməyi evdən gedərkən və evə qayıdarkən sağ ol ana, salam ata, bu da mən gəldim məsələn və s. deməyi unutmayın. Valideynlərinizə mütləq hara getdiyinizi və nə vaxt qayıdacağınızı deyin. Əgər yubanırsınızsa çalışın, telefonla zəng edib harada olduğunuzu bildirəsiniz ki, yaxınlarınız narahat olmasın. Ailə üzvlərinizə hər an diqqət göstərin. Əgər siz kiçik qardaş və bacınız varsa sizin, kiçik qardaş və bacınız varsa onlar üçün tez-tez kitab oxuyun. Onları gəzintiyə çıxarmağa vaxt ayırın. Öz yaxınlarınıza hörmətlə yanaşın. Evdəli səliqəli giyinin, əşyalarınızı ətrafa səpələməyin. Nə qədər tələssəniz də qapını asta örtün. Radionun, magnetofonun və ya televizorun səsini artırmayın. Unutmayın ki, ailə üzvlərindən hər birinin müxtəlif musiqi zövqü ola bilər və həmçinin gür səs onların istirahətinə mane olur. Ailə üzvləri ilə necə salamlaşmaq lazımdır? Salamlaşma təbəssümlə müşahidə olunmalıdır. Ümumiyyətlə, tək ailədə yox, digər hər bir sahədə insanda təbəssüm olmalıdır. Hər bir sahə, hansı xidmət sahələri, peşə sahələri, harada çalışırsan çalış, üzündə xoş təbəssüm olmalıdır. Salamlaşma deyil, təbəssümlə müşahidə olunmalıdır. Salamlaşdığınız adamın gözlərinə baxmaq, onu arxa çevirməmək lazımdır. Əlləri cibində və dolu ağızla salamlaşmaq olmaz. Tələsik salamlaşmaq olmaz. Bax, bu da sualda mən görmüşəm. Səhərdən elə bir ki, saat 11:00-a qədər sabahınız xeyir. Bax, bu sualda var. 11:00-dan axşam üstünə qədər günortanız xeyir. Axşam isə axşamınız xeyir demək lazımdır. Sonra sağ olun, gecəniz xeyirə qalsın deyib sağollaşmaq olar. Burada bax, bunu da xüsusi özünüz üçün qeyd edərsiniz. Bu da imtihan suallarına düşənlərdəndir. Sınaqlarda falan görmüşəm. Deməli,
Səhər saat 11:00-a qədər sabahınız xeyir deyilməlidir. Sabahınız xeyir. Və 11:00-dan axşam üstünə qədər axşamınız, günortanız xeyir. Təxmini saat 4-5-ə kimi də belə günortanız xeyir. 5-ə qədər, 5-6-ya qədər. Sonra axşamı isə axşamınız xeyir. Bu deyiri axşam vaxt çağı, saat 6-7-dən sonra olan vaxt çağı. Buna da deyilir axşamınız xeyir demək lazımdır. Bu da suallara düşən suallardan biridir testlərə. Sonra keçək ailədə iş bölgüsü. Ailədə iş bölgüsü nədir? Ailə üzvləri hər zaman yadda saxlamalıdır ki, ev işləri yaşı və sağlamlığı imkan verən bütün ailə üzvləri tərəfindən görülməlidir. Ailədə birinin işləmək istəməməyi mütləq digəri üçün narahatlıq yaradacaqdır. Ona görə də ailədə hərənin imkanı nəzərə alınmaqla müəyyən vəzifə və tapşırıqlarla olmalıdır. Sonra daimi vəzifələr. Ailə təsərrüfatında hər gün təkrarlanan əməkdir. Yəni, qida məhsullarının alınması, xörəyin hazırlanması, mənzilin yığışdırılması, qab-qacağın yuyulmasıdır. Bax, bunlar daimi vəzifə sayılır. Deməli, daimi vəzifələr hansı oldu? Xörəyin hazırlanması, evə qida məhsullarının alınmasıdır, xörəyin hazırlanması, mənzilin yığışdırılması, qab-qacağın yuyulması. Bunlar daimi vəzifələr sayılır. Kənd sakinləri üçün bu həmçinin ev heyvanlarının və quşlara qulluq, torpaq sahəsi də, iş və s. də buna daxil edilir. Bunlar daimi vəzifədir, yəni hər gün yuxudan oyanandan, yəni bu evdə qida məhsullarının alınması, xörəyin hazırlanması, mənzilin yığışdırılması, qab-qacağın yuyulması, bundan əlavə kənd sakinləri üçün yəni ev heyvanlarına baxmaq, quşlara qulluq etmək, torpaq sahəsində o müəyyən lazım olan hissəni işləmək, onu becərmək, həyət bacanı süpürmək, bilirik ki, ağac, yarpaq, müəyyən töküntülər olur, onları yığışdırmaq. Bunlar daimi vəzifələr sayılır. Müvəqqəti tapşırıqlar hansılardır? Müvəqqəti tapşırıqlar əvvəlcədən bölmək çətindir. Onlara məişət avadanlığının təmiri, sənaye mallarının alınması, xəstələrə qulluq, qohumlara və dostlara kömək, qonaqlarının qarşılanıb və yola salınması və s. aiddir. Bunlar müvəqqəti tapşırıqlar sayılır. Deməli, məişət avadanlıqlarının təmiri. Bu, elə bir ki, xarab olur, müvəqqəti tapşırıq olur. Yəni, xarab oldu, aparılıb verilir, təmircidə düzəldilir və yaxud evdə düzələ bilən, bazara bilən varsa o təmir edir, düzəldir. Sonra sənaye mallarının alınmasıdır, xəstələrə qulluqdur. Bilirik ki, yəni insan sağlam varıqsa, yaşayırıqsa bunun bir halı da xəstələnməkdir. Yəni evində xəstə varlarsa ona qulluq etmək. Bunlar yəni müvəqqəti tapşırıq kimi götürülür. Onun üçün də o bezikmək lazım deyil ki, bu xəstəyə mən baxdım. Sonra qohumlara və dostlara kömək etmək, kiminsə hansısa bir işi varsa gəl mənə kömək et. Yəni o da müvəqqəti olma bir şeydir. Sonra qonaqların qarşılanıb və yola salınması da, bu da bilirik ki, gələn qonaq bir gün, iki gün, üç gün, daha yaxın qohumlarsa bir ay qalar. Çünki nə qədər gəzməyə qərib öz ölkə olsa da, yəni hər kəs öz evini istəyir. Sonra uşaqlar valideynlərinə ev işlərində kömək etməlidir. Siz mağazaya gedə, qabları yuya, otaqları səliqə, sala, təmir və təsərrüfat işlərində kömək edə bilərsiniz. Bu da uşaqlara və
verilən, öyrədilən bir tapşırıq kimi ola bilər ki, əgər valideyn əvvəldən o uşağa tapşırıq verərsə ki, məsələn, sən bu qabları yumağa öyrədərsə, sonra otaqları səliqə salmaqda, təmizləni riayət etməkdə, yəni onda artıq işin yüngülləşmiş olar. Bu da müvəqqətə tapşırıq olar, yəni uşaqda həmişə yükləmək olmur. Çünki uşaqlar da bizim gələcəyimizdə oxumalıdır, məşğul olmalıdır. Sonra buradakı dərslərimiz gəldi, çatdı. Mən dünənlərim demişdim, ailə büdcəsi. Artıq bizim birinci mövzumuz məişət mədəniyyəti bitdi burada. Vaxtımızın da bitməyindən son 10 dəqiqə qalıb. Mən paylaşımı saxlayıram. Və mikrofonun açılmasına icazə verirəm. Kameranın da açılmasına icazə verirəm. Əgər kimlərin dərslə bağlı, proqramla bağlı sualı varsa, yəni verə bilər. Necədir sizi qani etdi? Yəni bizim dərsimiz çox yüklənməsin birinci dərsdən. Mənim səsim sizi narahat etmədi ki, ilk onu soruşun. Deyir, razı qaldıq. Çox sağ olun. Çok sağ olun. Çok güzel. Çok sağ olun. Çok sağ olun. Çok güzel geldi. Allah sağ olun. Çok izahın başa salardınız. Çok sağ olun. Çok sağ olun. Çok güzel. Güzel ders geçti. Güzel. Çok sağ olun. Təşəkkür edirəm. Diqqətiniz üçün minnətdaram, dinlədiniz. Düzdür, səs bağlı, kamera bağlı idi. Çalışdım ki, hər bir izləyici rahatlıqla qulaq asa bilsin. Slaytları görə bilsin. Həmən slaytları mən sizə atacağım, yazılıb kitabın səhifəsini. Bayaq da ilk əvvəlində başladım. Yəni istəsəniz çıxarda bilərsiniz. Kimlər alacaqsa alsın da, xeyirli sağlıqla da özünüz üçün oxuyun. İndi dərsiniz bitər bitməz mən o səhifələri atacağım sizə. Sonra inşallah. Oldu, çox sağ olun müəllimə. Gün buyurun müəllimə. Gəlin olsun, dərsdir. Yaxşı olardı müəllimə. Yaxşı. Gözəl, çox gözəl müəllimə. Səsləri belə bağlamağınız yaxşıdır ki, dərs keçilən vaxtı biz sərbəst eşidə bildik. Çox gözəl. Bunu da effektlə alınır, həqiqətən də dərsin dinlənilməsi. Çox da istədim ki, məsələn, səsim narahat etməsin. Çox insan səs narahat edir. Səsimi çalışdım. Qulaq səsinin tembrinizə uyğun olsun. Fikrimi çatdırdım. Dərslə bağlı başqa sualınız, sözünüz, fikriniz varsa yəni deyə bilərsiniz. Növbə ilə səslər çatdırıq. Çünki bu video həmçinin də YouTube kanalına da qoyulacaq. Orada yəni əlavə səsləri, görüntüləri görüb özünüzdən çaşmayın ki, kəs mən bunu bağlı saxlayardım. Ona görə çalışan səsləri bağlı saxlayardım. Çünki mən indi sizə söylədiyim bu 5 sinif üzrə olan məişət mədəniyyəti biz həmçinin də yəni öz hərəkətimizdə, əməlimizdə onu göstərməliyik. İndi inşallah testlərimizdə də ümid varam ki, yaxşı dinlədiniz. Bir daha gözünüzlə də görərsiniz, oxuyarsınız da. Və testlərinizdə edəndə daha rahat, mükəmməl şəkildə cavab məişət mədəniyyətinə, ailə büdcəsinə kimi sizi yormadım birinci dərs olaraq. Yəni, çalışdım ki, ətraflı bütün hər hissəsini deyəm. Buyurun, əl qaldırıb Kəmalə Mehdiyeva. Sözünüz varsa deyə bilərsiniz. Dərsə bağlı. Salam müəllimə. Salam. Səsiniz eşidilmir. Eşidilmir, mən bu mikrofonu açıq da Hə, buyurun, danışın. Möhkəm danışın yəni. Çalışaram.
Çok sağ olun ki bu değerli vaktinizi bizim için ayırmışsınız bu vakta. Ödenişsiz programdır. Bunlar benim verimler adından, öz adından da size teşekkürüm ben. Bir de çok ayıp edeyim. Siz yəqin ki bu sınavlardan sonra yəqin ki bütün sualları bilirsiniz. En çok çetinlik çektiren sualları daha dikkate getirirsiniz. Çok çok xahiş edirəm. Yəni ki, əsasən hansı suallarda çətinlik çəkir müəllimlər? Bizim dərsimiz elə bir dərsdir ki, ikinci dərəcəli kim baxırlar? Həm müəllimlər tərəfindən, həm valideynlər, həm uşaqlar tərəfindən. Ona görə yetərli qədər keçir. O demək deyil, bizim savadımız yoxdur. Var. Sadəcə biz riyaziyyat, Azərbaycan dili, İngilis dili müəllimləri kimi biz öz dərsimizi mütəmadi vərəqləndirik kitabları. Elə nə qalıbsa bizdə uşaqların verdiyi suallar əsasında biz bilirik nəyisə axtarıb veririk, istəyir internetdə olsun, istəyir kitablardan olsun. Uşaqların arzusuna görə öz dərsimiz qurur. Amma riyaziyyat fənnidir, İngilis dilidir, Azərbaycan dilidir. Bunlar istəsələr desə məsələlər də imtihan verir uşaqlar. Ona əsasında bütün dərsləri gözdən keçirməli olurlar. Ancaq bizdə elə dərslər var ki, inanın ki, dərsi də keçirmir, o mövzu keçirilmir. Yəni, uşaq üçün də maraqsızdır, müəllim üçün də maraqsızdır, valideyn üçün. Mən çox istəyərdim ki, elə mövzulara daha çox dəst getirək ki, bizim də, necə deyim, hafizəmiz biraz boyansın. Yaxşı, oldu. Qeyd edərəm. Çox sağ ol. Sonra... Ülkər müəllimə var burada qonaq qismində daxil olub. Fikri varsa o da fikrini çatdırsın. Bir daha salam müəllimlər. Salamlayıram Seçinə müəllimə. Sualım budur ki, qaydaları sertifikasiya qaydalarında yəni açıq tipli suallar olacaq. Yəni necə olacaq? Testlər test olacaq ya açıq tipli? Bir qaydalarına zəhmət olmasa deyə bilərsiniz? Testlər həmişə qapalı tipli testlər olur. Açıq tipli, indi bu il MİQ-ə daxil olanlar, düzdür, Babək müəllim qrupa bir dəfə atmışdı, o bu il MİQ-ə düşən suallardır. Orada sadəcə olaraq kimsə, məsələn, daxil olub fikrində, yadında saxlaya bilib sualları, çıxıb o sual yazılıb, onun da yanında cavabı ki, yəni mən bunun cavabını götürdüm. Elə bir formada olub, atılıb qrupa. Belə də ki, həmişə qapalı tipli suallar olub, kompüterlə işlənib və yaxud da yazılı formada test qarşılarında işlənmiş olubsa da qapalı olub. Mən işitməmişəm ki, yəni yazılı formada olsun. Yazılı açıq. Bir dərdə mən baxdım. Bir, məsələn, kurikuluma aid belə bir kitab almışam. Onu bilmirəm, bundan istifadə olunacaq. Bu ilində təzə o, yəqin ki, siz şey deyirsiniz, maksimum. O mənə yox. Kurikulum müəlliməsinə müraciət edin. O mən bilmirəm o haqda məlumatım yoxdur. Bir dəyə də bağışlayın, bir dəyə də sualım oldu ki, indi bu suallar elə bir ki, müsahibə mərhələsi də olacaq da, yəqin ki. İnşallah, sağlıq olsun. Bunu avqustun sonuna kimi xeyirli, uğurlu biz bu dərsimizi keçək, tamamlayaq. Çalışaq ki, vaxt itirmədən zamanında bitirək. Sonradan gələcək artıq payız aylarına düşür sertifikasiya. İndi qismətdən onlar olacaq, keçiriləcək, keçirməyəcək. Mən dünən də dediyim kimi. Yəni, biz müəllimlər hər halimizlə, ilin hər fərqlə asılı olmayaraq biz öyrənməyə, təhsil almağa, yəni araşdırma aparmağa qadir olmalıyıq da. Yəni, öyrənəcəyik, biləcəyik özümüz üçün xeyirlidir. Sizin dərsimizə daha çox sevəcəyik. Məktəb aslanda da alın açıqlığı ilə, ürək xoşluğu ilə, nə bilim, öz zehnimizə, ağlımıza güvənərək, özümüzə qiymət, hörmət edərək, özümüzü dəyərləndirərək mənim dərsimi kimsə niyə alsın ki, riyaziyyat keçsin, fizika keçsin, Azərbaycan dili keçsin, mən öz dərsimi keçmək istəyirəm deyib, öz dərsinizdə keçərsiniz. Yəni, fərəhlə, uğurla, ürək açıqlığı ilə. Əsas, insan özünü sevməlidir, özünü. Qiymət verməlidir, dəyər verməlidir. Sonra da qarşısındakı olanı məcbur qarşısında baxacaq ki, bu insan özünü sevir, öz peşəsini, işini sevir, özünə qiymət verir. O da sənə məcburar, o da sənə dəyər verməyə başlayacaq, o da sənə qiymətləndirəcək bu qədərlə. Sağ olun, hər birimizə uğurlar. İnşallah slaytları indi bitər bitməz mən
göndərim sizə. İmkan daxilində necə çıxardıb oxuya bilərsə həll edin. Sonra gün sabah üçün testlər atacağam. Sonra yəni çox qrupu da Şəkinə mən bir söz soruşmaq istəyirəm. Mən indi kitabxana ilə əlaqə saxladım. Orada dedilər ki, ikinci nəşrdir siz dediyiniz texnologiya kitabı. Üçüncü nəşr var. Onu götürə bilərəmmi? Olar, götürə bilərsiniz. Eynilik olur təxmini. Mən atacağım qrupa, baxarsınız da, uyğunlaşdırın. Ola bilər ki, ya cümlə fərqində olar, ya test fərqində olmuş olar, nəsə bir cizvi, elə bir qanuna uyğunluq dəyişiklik olmaz istəyərəm ki, elə bir dəyişiklik falan yoxdur. Eyni kitabdır, sadəcə olaraq biraz yenilik olar, testlərində biraz dəyişiklik olar. Yəni, mən tapıb aldığım bu kitabdır. Bunu da çox sevdim və bunun üzərində dedim ki, müəllimlərlə çalışarım. Bu qədərlə. Yəni, çox sağ olun, hər birinizə uğurlar. Çox sağ olun, müəllimə. Bir dəfə, olarmı sözümü deyəm Səkinə müəllimə? Buyurun. Səkinə müəllimə, bu yeni mövzular var 9-cu sinifdə, 5-ci sinifdə, bir də ki, Səkinə müəllimə, 6-cı sinifdə hansı ki, hələ PDF formasında bu yeni mövzulara, kitablara yeni mövzular salıb, həmin mövzuları geniş şəkildə istəyirəm ki, dərs keçilə, izah eləyəsiniz. Hansı ki 5-ci sinifdə yeni mövzular var, 9-cu sinifdə yeni mövzular var, bir də ki 8-ci sinifdə yeni mövzular var. Hansı ki həmin mövzular biraz da daha geniş şəkildə öyrənmək üçün istəyirəm ki həmin mövzular olsun, daha geniş şəkildə yeni mövzular salınıb. Yaxşı, oldu. Mən proqramı bir də ki PDF şəklində var, Səkinə müəllimə. 6-cı sinifin yeni mövzuları var, hansı ki hələlik layihə şəklindədir. İndi misal üçün sentyabr ayını yəqin ki 6-cı sinif daha dərsliyi, daha mövzular var, geniş şəkildə, məsələn, orada lihimlənə var, bir çox mövzular var ki, hansı ki baxmaq lazımdır həmin PDF-ə. Bax, bunu demək istəyirəm. Olar, çox sağ olun, yaxşı 6-cı sinif. İndi əlavə səsləri bağlayaq. Yəni sonra siz bu səsli videonuzu görəndə deyəcəksiniz ki, mən çox təəssüf ki, mənim səsim orada yaxşı gəlmədi belə falan. O da düzgün deyil. Bu qədərinə, yəni çox sağ olun ki, fikrinizi çatdırdınız. Təşəkkür edirəm. Mən də qeyd edərəm onu. İnşallah 6-cı sinifin dərsliyi də gələr, nümunə olaraq baxaram, yeni nə əlavə olunubsa. Bir də biz keçdiyimiz çərçivə proqramına əsasəndir, o proqrama əsasən dərsimizi quracaq. İnşallah ümid edirəm, uğurlu alınacaq, hər birimizə də uğurlar, xeyirli gələn dərsimizdə görüşərik. Mən qrupumuzun açıqlama hissəsində yazmışdım, link atmışdım. Çalışaq ki, çox da tez vaxtından sonra girilməsin də o linkə. Yəni, sonra link açıq qalır, problem yaranır. Saat 15 qoymuşamsa, məsələn, 5 dəqiqə, 10 dəqiqə qabaqdan daxil olunsun o linkə. Yəni, mən də çalışdığım qədər əməlimə, sözümə rəyyət edən insanım. Çalışacam ki, qaydasında yəni, dərsimiz alınsın ki, öyrənməyimiz də yaxşı keyfiyyətdə olsun. Buyurun Tunzalə müəllimə, sizin də sözünüz var, səhərdən əliniz qalxıbdır. Fikriniz varsa deyin, bağlayayım sonra. Amma dərslə bağlı olsun, əlavə yox. Yəni proqrama səsi açın. Tunzalə müəllimə, səsi açın. Səs bağlı, səsiniz açın. Əyyo, mənim fikrim odur ki, Səkinə müəllimə, indi bu biz texnologiya fənnindən, bu kurikulumdan inşallah da vaxt olanda imtahan verəndən sonra O, öbürü mərhələ gələcək də. Yəni, əsas bundan yüksək toplasaq, yəni ondan az da olsa biz bu, nətər deyimi, bu sertifikasiyadan keçə bilərikmi? Yoxsa nətəri? Yəni, o hissələri mən bilmirəm. Qrupu açıq olanda siz səsli formada müraciət edərsiniz. Mən Babəh müəllimə yönləndirərəm ki, bu səsi dinləyin.
Yəni o ona mən baxmıram. Elə müsahibə bölməsinə, hissəsinə baxmıram. Yəni olarsa məsləhət olarsa müsahibədə də iştirak edərik, görüşərik. Bu qədər. Sonrakı yəni onunla da iştirak edərik. Oldu müəllimə. Çox sağ olun. Sağ olun. Sağ olun, var olun. Sağ olun. Tanışlığımıza əməkdaşlığınız sağ olun. Sağ olun. Sağ çıxa bilərsiniz. Sağ olun. Üçüncü görüşərik. Sağ olun. Sağ olun. Sağ olun. Allah razı olsun. Sağ olun.